Herkəsə salam, Triginta Septem kanalında God of War Ragnarok seriyasına davam edirik. Mən Septem, ekrandakı Kratosdu, Atre ilə bir yerdə oynayırıq, putana bizim balaca küçüyümüz və davam edirik. Xatırladım ki, cücələrin mədənində türü axtarırıq. Yolda bir neçə dənə qapı gördük ki, tür onlardan birində ola bilər. Bu arada burada keçmək üçün onu qaldırmalıyıq. Qaldırmaq üçün də yəqin buradan keçib qaldırmalıyıq onu. Deməli, getdik buradan. Video baxmamışdan əvvəl bilirsiniz nə edirsiniz? Pauzaya qoyursunuz videonu, video like atırsınız, rəy yazırsınız və abunə olursunuz. Əgər abunə olmamışsınızsa, mən isə çəkməyə davam edirəm videoları və necə deyirlər, mehriban şəkildə davam edirik. Abunə olmuşsunuzsa, tövsiyə edirəm ki, bildirişləri açasınız. Əgər açıqdırsa, açıb, bağlayıb yenidən açasınız. Çünki YouTube bəzən bildirişləri göndərmir. Bir də qeyd edeyim ki, GameNot Baku'da çox möhtəşəm indirim aksiyası başlayıb. Daha doğrusu, çoxdandır başlayıb. Amma düz noyabr ayının sonuna qədər davam edəcək. Yəni, Black Friday özəl. Yəni, çox möhtəşəm indirimlər var, çox sərfəli. Tövsiyə edirəm. Kanalın adını qeyd eləsəz, sizə əlavə bonuslar da gələcək o alış-veriş elədiyiniz zaman. Yəni, ola bilər nəsə hədiyə olsun, ya indirim olsun, orada özünüz orada baxıb razılaşa bilərsiniz. Daha doğrusu orada təqdim edəcəklər. Bu nədir belə? Kim yazmışsa, bravo, gözündən heç bir şey qaçmamış. Mahzen, mahzen dəhlizi, nə deyəcəyimi bilmədim, hər sözünün altında sır aramamaq lazım. Kimlər də nə görüyorsa onu yazıb keçir işte. Nəsə deyinir öz-özünə orada atırıq. Deyəm, biz burada məqsəd nə idi? Baltanı ora çırpmalıyıq. Aaa, bax. Şu. Bundan sonra deyir nə? Maraqlı sualdı. Dondurduq tutaq ki. Hə, bura gəlməyə başladı. Qəşək. Şey yaradı, davay hadi kapıya. Yaxşı, gözlə, səbir ol, qaytar baltamı. Bura nədir bu arada? Aç görüm, nə var burada? Oha, bu nədir ala? Çür? Çür burada olduğu heç bir şey, heç də düşünmürəm çür buradadır. Amma buralarda ola bilər, qocaman mədəndir. Atreus. Qardaşlarım, Fimbulver devam edərkən və Ragnarok'un əli qulağındaykən Odin çarəsiz qalacaq. Yapmayı planladığı şeyi kəndindən başqasına yarar sağlamayacağı kəsin. Qatılıram. Nəsə, deyir ki, tür tapıb nə qarəsən, Odin qabağına nətər çıxardasan, planını nə bilirsən Odinin. O da deyir ki, bəs Mimir də deyir, deyən Fimbulwinter başlamışkən Ragnarok gəlirsə, Odin çarəsizdir. Aa, burada nəsə var. Çıx görüm. Başqa nəsə var? Vəsələ, elə bu. Apxx, eləyən şey, can. Yaxşı, keç görüm. İnanmıram, çür buradan keçə bilsin, cübbulu yerdən. Aha. Nə var burada? Aha, onu çəkməliyik. Ha, bax orada qapıda qapı, qarşıda qapı var. Bəlkə də odur. Yazığım gəlir, uşağa getirdi. Nəysə. Deməli, keçirik deyən. Birinci orada, burada. Oy! Bu! Bu nədir ala? Necə qorxulu bir şeydir ha bunlar? Nətər qorxdum ha? Nətər də dəhlükəli görünür ha? Buradan başqa nəsə var. Aha, o tərəfə çıxmağa gözlə görməyə. Oh, qəşək. Qəşək, bilmirdim, əlim dəydi. Əlim dəydi, ikisini də vurdu. Dayan, oranı bildim. Oranı bildim. Burada nə var? Qəşək, burada kitab var divarda. Nə öyrəndin? Öyrəndim ki, düzəməlli oxuya bilmirəm. İş birliyi. Cüzəməyi var, ancaq artıq bir uğraşa yalnız deyiliz, nihayət. Aesir dediyimiz şey Asgard'ın tanrılarını nəzərdə tutur. Aesirlər var, vanlar var. Və
Məsələn, Freya Vanların kraliçəsi idi. Oo, yaxşı ki deyə bura baxmışıq. Nağardım ki? Nağardım ki, nəsə çıxdı ki maraqlı? Ha, heç bir şey demədi axı. Prost dedi ki, yaxşı baxmışıq bura. Yaxşı. Nə verir bizə? Heç nə, orada heç nə yoxdur. No, deyim sizə, mədən eli qarışıqdır ki, hər yerdə nəsə gizlin bir şey ola bilər. Ona görə sağa sola yaxşı baxmaq lazımdır. Ona görə çalışıram hər yeri belə tələsmədən baxım. Gözdən qaçan nəsə ola bilər. Çünki inanmıram geri qayıdaq, əgər türü tapsaq. Oh, sandıq. Burada nə qədər qapı var amıq. Həvəsini qırmış kimi olmayayım, amma mədəndəyik də yəni. Mimir, çoxdan qırdın onun həvəsimi, sənə amıq. Tartıq görüm orada. Oh, qəşək. İşə yaradı. Nə yaradı amıq, heç bilmirəm, ona qarmaq lazım idi. Ha, yəqin yuxarı. Ora baxdın mı deyir ora. A, fiso bildim, buran ora yuxarı çıxmalıyıq. Ora yuxarı ardan çıxacaq, olmaz sual. Yağlı sual. Fikir verin. O, a, fiso bildim. Təxmin elədim daha doğrusu. Bax, burada çıxmalıyıq. Bura getmək üçün də burdakı şeyi partlatmaq lazımdır. Arxa partlamadı, yox. Aha, ola bilər çir qaçmağa çalışıb, baxmalıyıq. Sən də çürün, çür, haçır, düşmüsən, bütün qulaq, baş beynimi xarab eləmsən. Mükəmməl, su taşıyor, vinç çalışıyor, akıllıca. Akıllıca, nə bilim, nə deyil, nədir? Çox yaman akıllıdır da, yəni, su şeydir də, yəni, nədir o zibilin adı? Dəyirman, yəni, su gəlir, tökülür, suru da, su fırlanır, çarx. Aha, buradan, buradan. Burada nəsə var mı? Yox. Burada nəsə var mı? Burada nəsə pakovka var. Burada. Bəlkə də onu eləməməli idim, no elədim. Geri çəkməməli idim yəni. Aha, suyu belə bağlamaq olur. Ha, işte oldu. Aha, o tərəfə şeyi çəkdi elə bil. Deyəm, bu mən suyu dondurmaq istəyirəm. Ha, bu yeni oranı aşağı salır. Qəşək. Diyan, mən deyəsən eləməməli idim onu. Mən baltanı geri çəkdim, deyəsən çəkməməli idim. Mən baltanı, aha, fişo. O bir dənə dursun orada. Çalışaq bal, ha. Orada dursun. Dur, hara? Dönəcəyik. Keş görüm. Aha, orada nəsə səbəb şey var. Oha. Onlar qaydım, onlar qaydım. Ayda. Arxanda deyir. Nəsə, baltanı geri qaytardım, qaydarım. Ox, mənə dəydi. Aha, dəydi, nə oldu bə? Hə, çəkmir də, təbii ki, çəkmir. O boyda amıxı çəkmək vardı. Gəl, damıx. Gəl, onu da belə eləyək. Bir dənə də belə. Görək kim tez bezəcək, sən yoxsa mən. Aha. Atrey, amıqsan sən, balaza kərtənkələri öldürəmirsən, çıspağa da, qurbağa da bilmək olmur nədir. Sonra. Həh, gördüm. De get. Lazım idi sənə. Bir dənə də belə.
Pox kimi divara çırptım bunu. Niye götürmürəm bunu? Düşmən var ona görə. Yuxarıdan. Aha! Sən gözləyirdin ki mən gəlim. Mən belə. Aha, aha! Ay, öyle. Yine de böyle. Oha, oha! Olmaz elə. Sen ben əsəb elədin, xoşuma gəlmədi bu. Heç xoşuma gəlmədi. Al. Daha əsə, arxana diqqət elə. Oha, yazıq balaca. Neyse, vaxtında saxladıq da lazım deyil. Qapıyı açalım mı, evə deyil mi? Diana, mən qapını açmamışdan əvvəl geri qayıtmaq istəyirdim, gözlə. Buradan gəlmişdik. We will look elsewhere first. Birinci əvvəl başqa yerə baxacağıq sonra, ha, yaxşı deyir. Baxalıq başqa evə. A, o tərəfə getməliyik nəticə olaraq. Ya hara? Ha, o tərəfdə qapı var, bu tərəfdə də. Mən burası şey eləməyə çalışıram, təxmin eləməyə çalışıram. Hara necə gedək? Aha. Yadınızda da onu oradan çəkdik. Onu tutaq ki oradan çəkdik. Ayda demek ki düşürüyor ha. Yo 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 istemirəm. Liftə zada minmirəm hələ. Yo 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 geri geri. Geri. Geri geri geri. Geri geri. Deməli burada əsas hədəf. Əslində heç bilmirəm harada əsas hədəf. Ayda. Özümə yol bağladım elə. That'll keep the water flowing over the side. Neyse, poxu poxa qatdım. Gəlin gedək bu tərəfə birinci. Poxu poxa qatdım düzdür. Bunu bilmirəm. Buna bax, ora da göstərir yol, bura da göstərir yol. Bilmək olmur hansı tərəfə getsən. Çox qarma qarışıqdır. Heç nəyi itirmək istəmirəm yenə. Gəlin ona görə birinci ora gedək. Bax buralarda bunları deyən. Baxdaq görüm orada nə var. Əsl mina atan kimi atır. Bu yol hara gedir? Sən öl bilmirəm amma bilmək istəyirəm. Burada nə var belə küncdə buna bax. Gör ara gizlənib buna bax. Heç elə yerdəki götürəmirəm onu. Bu nədir? Aç görüm qapını. Yenə deyir çıxılmaz yol. Vso, yaxşı gəlmişik bura. Dalandır bura. Qaliba burası deyil. Bura dalandır, yəni yol yoxdur davam olaraq. Onun zatı maraqlı eşyalar var. Məsəlçün bu. Heykəl. Azir adına. Aynən, hırsız açıq çalmışdı deyir. 6 dənə, aha. 2 dənəsi qalıb, kəşf edilmiş. Edilməyən. Haba görürsünüz, burada uçmaq üçün nəsə lazımdır. Hoppanmaq üçün, uçmaq üçün bilmirəm nə yəni, nə olacaq, nə verəcəklər. Yaxşı ki, onunla bağlı spoiler yeməmişəm. Heç bir ağlımda, heç bir fikir yoxdur ki, o nə ola bilər orada yəni. Heç bir para fikir belə yoxdur. Ki, nə ilə tullanmalıyıq ora. No, bura deməli nə vaxtsa qayıtmalıyıq. Yadımızda saxlayaq, yadımızda qalsa gələrik. Nə doğrusu, yadımızda saxlamağa çalışaq. Qalsa gələrik. Qalmasa nə deyəcək? Kofedən bir qurtum. Davam eləyək. Buradan belə. Hop. Getdik. Ah, buradan bu lazımdır.
Lan bu lazımdır. Az körüm. Deməli nə edirik? Bir dənə bunu çəkirik. İfsu. Əla. If I were imprisoned by Odin and finally freed, Odin would obviously be at the top of my list. But I would just want to fight something. Anything. Even if it was just to know I still could. Neyse, deyir fikirləşək ki, mən Çuram. Məni tutsaq saxlayır Çur. Odin. Mən çıxmaq azad olan kimi eləyəcəyim ilk şey nə olar yəni? Odinin anasını ağlatmaq. Çur. Nə olmuş burada? Oha amıq, buralara nə olub əqqi? Mağara deyə bildiyin. Yəni mədən. Səfil solda, aha. Qəşək. Runikləri qaldırmalıyıq. Buna bax, dağların arasında, daşların arasında cüzə qalıb bir dənə. Döşə da ay məzahir, döşə. Bu nədir cücən? Çür olmadıqları bəlli, ətrafa baxaq. Bu da məzələnməyə şey tapdı da, fürsət. Bu nədir? Nədir əlindəki? Bu kabza mı? Rolik edinildi. Roliklər L1 etkinləşdirə bilən özəl bir qabiliyyətli kullanma sağlar. Rolikli silah ekranında koşan. Ne? Rolik. Rolik ne dala? Rolik. Dən, rolik ne dala? Mevcut rolikleri açmaq için düyməsinə bax. Şu anda boş. Meyin tilsimi. Tılsımı. Kısa süreli bir yakın dövüş hasar bonusu sağlar. 120 saniye rolikli kullanmaq için ilk düyməsinə bas. Rolik L10 rolik kabiliyyatını etkinləşdirir. Aaa rolik. Haa yadınızdadır. Bizdə birinci bölümdə xüsusi yumuru belə qızılı rəhdə şeylər var idi. Aktivləşdirirdin. Bak görürsünüz bu. Yadınıza da vaxt zat dondururduq edirdik. Bak odur. Odur odur. Başa düşdüm. Burası da nəsə müvəqqəti effekt verdi bizə də yəni. Çox belə cüzi bir artış verdi dediyinə görə. Hiss eləmədim açıq desəm. Ano. Bir dənə belə. Hop. Qəşək, cırıq cırıq oldu. Başqa artıran var. Hop! Nə tər elədim? Arxandan saldırır deyir, pox yiyir. Hamısını bax bununla öldürəcəm. Qoy burdan da bonus versin mənə. Getdin, uçdun. Hop! Başım fırlandı deyə. Şu. Qutardı, elə bu. Nəsə, rolik aldıq buradan. Esinti gelir, bu taraftan çıxa bilərik. Yaxşı bildim, külək gəlir. Yəqin mimirdir, dənə küləkləyir bayaqdan. Arxadan külək gəlir, deyir. Orada çıxmaq olmur, ancaq yol buradır. Keç. Keç damıq, keç, məni gözləyir. Daşlar, başımıza düşməsin. Başqa bir boş otaq. Dəlikanlı. Brad. Yəqin vaxtıdır. Yox. Qətiyyən vaz keçməm. Tapacaq onu. Bax, o tərəfdə bir qapı daha. Gidəlim. O tərəfdə qapı. Bizdən nə gedir? Onsuz da başqa eləyəcəyimiz bir şey yox. Burası nə əcəbsə Odin zat hücum eləmir bizə. Mən Odin yerində olsaydım sırası yolda, yola çıxan kimi biz gəlib gəbərdərdim. Tordan bir yerdə. Aha, qəşəng sual. Baltam, haradasan? Bura ölü ki... Ah, yox, yol var imiş.
Galiba Sindri teknədən indirdiyimiz yerin üstündəyiz. Deyir, böyük bir spiraldır bu mədən. Kruq vurduq da elə bil ki. Oradan aşağı düşsək, çıxsaq Sindrinin şeydir. Dəmir döydüyü yer. Götür görün bu nədir? Gümüş. Yə nə oldu? Cizələrin hamısı gümüşlə bir yerdə ölüb. Aha, burada budur. Burada buradır, buradır. Patlatıyorum onu. Vso, ip boşaldı. Şimdi açılmışdı. Vso, ben hazırım. Sen pox yiyisən, hazırsan sen. Sadece deyən varsan hazır ol. Aslında düzdür, ben demiştim, həmişə hazır ol zat. Götür gör bu nədir? Nədir indi o? Mən də nəsə işitirəm orada. Ha, kapı. Bu nədir? Heykəl. Sıradan heykəl deyil. Dünya çarkının girişin süsləridir. Abi 6-dan 5. Birini də tapsaq, vso. Vso, bu nə qapıdır, yaxşı aç görüm. Başqa bir Draugr. Aa, menfur. Oy, sənin... Ay, qırmızı deyə görmədim şeyini. Oo. Aa! Amıqsan sən. Mənə can lazımdır, tez. Tez. Olmaz belə. Ah, gəldin arxamca. Olmaz axı belə eləmək, sən çox pox, böyük pox yiyirsən. Arxamca gəlirsən. Bunun birinci ölüsünü öldürək, o bizə can versin. Verəsən can, verdi. Bunu döyək birinci. Aslında o birisini döyməliyəm. Ona belə eləyək. İkisi də döyülsün. Oha! Oha! Baba çox pis döyür. Bu çox pis döyür. Heç xoşuma gəlmir deyim sizə. Aha! Aha, buzul kırmızı, bunu istifadə elədi, bu bizə nə verdi? Gördünüz, gümüş oldu. Döşə, məzahir, qəşək. Vso, öldü. Ha, keçdim amin. Bir dənə qoy, son gürləni sən vur. Evet, buna digər dəqiqdə savaşmadıq deyilmə. Nəsə verdi, bizə nə verdi? Yaxşı şey verdi bunlar, xatırladığım qədər. Diyararın tozu, ala kömür, kertə kömüş. Başqa nəsə verdi bu bizə? Kaos qıvılcımı, silah geliştirməsi. Bir kaos alevindən arda kalanlar 6 ədəd toplayaraq gerçək halinə dönür. Aaa, kaos qılıncını hissələrindən biriydi. Aaa, mən də deyirəm, məndə axı çoxuydu. Niyə şey eləyə bilmirəm, güclədə bilmirəm şey, silahı. İşte buna hazır deyirəm, deyir. Yenə çıxmaz bir yol. Haradadır bu adam? Balta ekiləntisi. Bizdəki budur, 3-cü səviyyə. Bu nədir? Düyməsini basıb baltaya buzun uyanışını kullanmaq, savunma. A, buzun uyanışı, savunma isə dənəmə. Yox, bu daha yaxşıdır bizdəki. Dolum sürəsi mənlik deyil. Dolum sürəsi heç lazım deyil mənə yəni. Bəlkə də lazımdır, amma mənim oynadığım oyunda bu dəqiqə mən oynadığım tərzdə mənə bəlkə də heç fayda olmayacaq. Oxumaq lazımdır. Ağzını topla, deyir. Sən izlərim, amma göründüyüm də söylər. Aa, deyir ki. Vabşəm, atası inanmır tapacaq. Çürü. Deyir, yavaş aşbəkir gedək. Atrey də üsyan edir ki, sən mənim arxamca gəlmişsən də. Mənə güvənib gəlsən, axıra qədər güvən mən apararam bu şeyi, gedişi, ataxtarışı. Mən də deyirəm ki, onu tapmamış, getməyəcək burdan. O da deyirəm, sox çinə köpək olu. Ağzını toplazad. Yəni, aynı fikirdə olmaya bilirsən, amma bir daha böyle konuştuğunu duymayacağım. Qoşaq.
Anlaşdıq mı? Sir. Evet. O deyir ki, yəni deyir mən sənə güvənirəm, gedirəm arxanıza, amma gördüyümü də deyirəm. Bir də deyir mənə belə məndən danışma, eşitdin? Görməyim. O dedi yaxşı. Zadni də vəbşən fərç. Üsyan elədi biraz çüt-çüt. Ağzına pox qoyduq. Getdik. Atrey arada həqiqətən quduran fason bir şey eləyir. Burada nə var? Ha, bu da o bir tərəfdə. Niyə? Ha, o tərəfdən deməli getməliyik. Şo qaydaq. Qaydaq. Burdan buraydı elə. Hə, burdan. Getdik. Göz. Bir dənə də qapı. Orda olmalıdı deyir. Görəcəyik. Ha, görünür ki birinci o qapıya çatmalıyıq. O qapı görürsüz. Ey. Nəsə o ağ rəngdədir. Buz, buz, elə bir buzlu şəkildədir. Bəlkə elə ordadır. Çıxıyorum bura. Davay. Qarşıya geç, başqa yol tap. Fu bile, hörümçəyə bax. Deyəsən burada bir kol var. Ha, kol. Atreus, bir zihinsel egzersiz daha. Ha, Kür gibi hayatını savaşaraq keçirmiş biri. Kendini kanıtlamaq istər mi? O kanıt ardında yıkım dalğası bırakır. Yıkım dalğası bir avuç kötü adamı vuracaqsa, önəmi var mı? Sonuçta yüzlüdür. War does not measure the strength of a man. I hope one day you understand. Ne vardı bu indi? Okay, it looks like this machine is dropping ore into the water trough. Ne bırakır ki? Maşın mədən... A! Çatdıramadım. Orada nəsə var. Orada nəsə bir tema var. Vaxtında vurmalıdır yəqin. Ha, vurduq. Vurduq. Nə oldu? O nəsə verir bizə. Nə verir o bizə? Oha. Aaa. Vur görüm nə verir bizə. Va bu lazım idi bize, gördünüz, yere suyu daşırttı. Burası ora mı lazım idi bize? Yok, ora lazım değildi. Bize bura lazım idi, bak. Bize bak bura lazımdı. Küçük de orada onu atsın. Ha, bir şey bak bu. Bak. Bak böyle bir şey olacak. Mən baltanı çəkəcəm, su da gedəcək hələ də, görürsünüz. Bu lazım idi mənə. Çünki burada ikinci yer var mən suyu dondurmalı olduğum. Bu bura, gördünüz mü? Belə bir balaca tapmaca hansın ki çox rahat şəkildə həll elədi. Çünki elə də çətin bir şey deyildi. Demək olar ki oradayıq deyir. O heç çatmanı çatmışıq da. Bunu fırlamağın yolu olmalıdır. Düzdür. Ha, deyir ola bilər platformu necəsə tərpədə bilərik. Platform hardadır? Gözlə qoy baxım dinə. Yəni platform nətər tərpədirik? Platformun tərpətməyini görmək üçün görürüzə birinci yandan baxmaq istəyirəm buna. O tərəfdə də nəsə var, bak keçid elə bilik. Yəni platform hardan tərpənir? Oradan. O tərəfdən görürsünüz. Qəşəng sual, qəşəng sual. Götür görüm baltanı. Aha, su. Yaxşı. Bu tərəfə hoppanmaq olmur, bu tərəfə hoppanmaq olmur. Bu tərəfə də hoppanmaq olmur, bu tərəfə onsuz da qayıtmağın mənası da yoxdur. Nə var, bəlkə bunu partlatsın təzdən. Ha, vəsə bildim. Eyni yol. Başardıq, qapıda görüşərik. Ha. Deyən qoy ona birinci bura gedim sonra. Orada nəsə var. Bu ola bilər deyir. Nəsə pis-pis səslər eşitdim. Ha, geri qayıdıb o son qapıya da baxmalıyıq, düz deyil. Son qapı indi girəcəyimiz qapıdır.
Mən bura üçün gəldim. Səbirli ol, Atrey, səbirli ol. Nə oldu ala? Yerə söylə sallanmasın. O nə idi elə? Burası tanıdık. Madenin sarmal kısmına döndük. Diyan orada ne oldu ki öyle şey oldu? Zelzele. Deprem. Tühler demiş. Xeyr ola. Demek ki düz kapını tapdıq. Daha doğrusu onu denen. O lazımdı mənə. Kahretsin. Duydunuz mu kardeşler? Tək deyilik burada deyir. Gözünün qulağını aç. Ehtiyatlı ol da başım. Живой ol. Çürüf qalıntılar. Çürüf. O bu taraftan geldi. Dışarıya bir keçid var. Nerede ne keçid dedi? Ne var orada? Kim var orada? Nefes alır. Bak kimsə ağır ağır. Tür olmasın. Atreus. Atreus, sözlerim sənə əsəb eləyir. Problem yoxdur, başa düşdüm. Qardaşlarım, dur biraz, irəlidə işıq mı gəlir? Hey, burası ola bilər. Kapı kilitli, kəsin içəridə bir şey var. Böylə bir kapıyı təmiz çarşaf saxlamaq yapmamız gərəkəni anladım. Aha, və fikir verin, 4 dənə yer var, onları vurub salmalıyam. Salaram vurub, burası gözləyin. Ah, açılmır kapı. Atreus, oxların. Sən deyən, sən hazır olanda mən də hazıram. Ohoho, epik səhnəyə gəlirik. Epik səhnəyə gəlirik amma epik bir səhnəyə gəlirik yəni. 1 skiyafa, 2 skiyafa, 3 skiyafa, 4 skiyafa. Qaldır görüm. Və deyəsən vağingi nəm nəm nə. Nə uzaq dur yəqin ki. Sən kimsən ha? Bu bir frost saldırıları. Saldırıları. Enheirlər, enheir nədir? Sağlıq çubuğuna bir frost yükləyə bilir. Bir frost zamanla iyiləşsə də takip edən saldırılar bir frostu partlataraq fazladan hasar verə bilir. Nə? Bir frost saldırıları. Enheirlər sağlıq çubuğuna bir frost yükləyə bilir. Bu zamanla iyiləşsə də takip nəsə yaxşı şey deyil. Bak gördüğüm bir frost. Bir frost nədir amıq? Bu hardan çıxdı? Oha oha! Xoşuma gəlmədi ha. Arxana baxdı. Yani bir frost zamanla... Nəsə bu nəsə Einherdi bu nədir? Einher nədir? Yeni yaratıq Einheri. Asgard medari iftiharları, Midgar savaşçıları savaşda şehit düşməkdən başqa bir şey istəməz. Böyləcə onurlular və ilə səfirlərin göndərildiyi vazgeçilməz yer olan Valhalla'ya gitməyi garantilərlər. Orada da Odin aralarının ən iyilərini seçərək bir daha ölmələri için başqa bir şans verir. İşte Enherlər bölə meydana gəlir. Yaşayan ölülərdən oluşan bir avuç kana susamış katili kendisine feda olmaları için kırkırtıb neredeyse sonsuz bir askeri aynağı edilmiş oldu. Neyse, ölen adamları tezden dirildirlər Valhalla'da. Onlar olurlar Einherji, Asgard'dan gelirler bunlar. Ona göre elit döyüşçülerdir bunlar. Çok güclüdürler yani normalde. Görürüm, nelerdir. Biraz əziyyət çekerim bunlarla. Hala ki yok ama. Aha, baba baba o söhbət yaxşı deyil bak. Buna bak, adamdılar, yani adamı en oxşayan bunlardı hələ ki. Bütün rəqiblər. Aha! Qaşa, gördünüz o hərəkəti? Aha, gördünüz nətər zərbənin altına durdum? Yani qaldı bu. Aha! Qaşa, davay atırıq. Neyse düz kapını gelmişim məncə. Girməmizi istəmədikləri bəlli idi. Tapdıq onu. Dava işte yoxlayaq görək. Və həmən epik səhni elə düzdür. Ohohoho. Köhnə qadaf var səhnələrindən. Bu qılınızlar nələr qopardıb nələr. Nələr kəsib doğrayıb nələr. Və
Kimsə var içəridə. Oturub. Tür. Sən öl tür tapdıq. Nəyin peşindəsin Odin? Bu dəfə nə oyun oynayırsan məndə? Odinlə deyilik. Biz yaxşı tərəfdənik. Kəndirlər. Boğazını dolayıblar. Amma özü kəsə bilmir. Ona görə ilişib qalıb. Gözləri də Mimirin gözlərindəndir. Devlərin hədiyə elədiyi gözdür. Mimirə də hədiyə eləyib devlər gözlər. Buna da. Oh, nə zor səhnədir. Savaş tanrısı budur mu deyir? Müharibə tanrısı. Bu qılınclar. İki dənə müharibə tanrısı üz-üzə. Başa düşsünüz necə epik bir şeydir bu. Bu qılınclar. Səni tanıyıram. Sən nətər tanıya bilirsən bunu? Tanrı qatili. Bu dəfə də mənim arxamıza gəldin. Məni öldürməyə yəni. Sadəcə qutarmaq üçün. Uzaq dur. Gözlə qoy mən danışım, brat. Tür, tür. Bax, məni tanıyırsan, elə deyilmi? Mimir'i öldürmüşsən. Yox, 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 yox. Həm onu geri qaytardıq. Məndən uzaq durun, canavarlar. Dur. Aa, sən nə düz qalq gəd oldun, hə? Müharibə tanrısı. Aha, poxa düşdü. Uşaq onun arxasıca biz də bunlarla. Nə oldu, ala? Sıçdı, yəptin hər şeyin içinə, çür. Belə reaksiya gözləmirdim çürdən, niyə yalan deyim? Mən elə bilirdim o bizi... Treylərdən elə gəlirdi ki, elə bil o bizi qorxutmağa çalışır. Halbuki it kimi qorxdu bizdən. Siz gördünüz o momenti? Yaxın durma mənə. Tanrı qatili. Gör necə özümüzə ad qazanmışıqsa vaxtı ilə. Bizi şeydə də tanıyırlar. Asgardda zatda, yəni Skandinav tanıyırlar. Plus da ki, tanrı qatili kimi tanıyırlar. İt kimi də qorxurlar. Yəni azından tür qorxur. Əslində Odin də bəlkə qorxur, çünki gəldi bizlə razılaşmağa. Demək bilir ki, biz də onun peçinə odun qoya bilərik. Nə təki Zeyfsin zadın peçinə qoyduq. Bunun sarıldıralarından qaçmaq lazımdır vaxtında. Nə deyir? Türü takib elə. Wow, belə reaksiya gözləmirdim. Yəni, gör nə dərəcə möhtəşəm, nə dərəcə qorxulu, necə güclü bir adam mıymış Kratos? Varlığıymış ki. Bizdən Tür belə qorxdu. Tür, dur, biz dostuq. Lütfən. Yardım etməyə çalışır. Nə tər qorxdu qaçdı, it kimi. Aha, arxadan. Deyir Mimir'i də öldürmüsüz. Yazıq çıxır. Eyn Heri, nəsə sana isabət etdik, Bifrəz bir daha sitlərə hasar aldığın takdirdə patlar, yaxşı. Bifrəz deməli nədir? Bir dəfə vururlar, ikinci dəfə vuranda həmən şeyin zərbəsi dəyir mənə, təsir edir. Atreus! Bu tərəfdən. Oha, bu nə dala? Sən kimsən, amıq? Birazdan bayağı nəsə olacaq dedi. Bu nədə lan? Bunlar teleport olur. Bunlar teleport olur, hardansa fikir ver, göydən. Belə, ba. Aa, qutardı. Qəşək. Bu da belə. Zalim inheri, bu daha güclüsü deyir, hə? Bu bir sonuncusu idi. Oğlunu tapaq gəldi. Tapaq, tapaq, tapaq. Məncə də tapaq da burdan hara? Oğlumun ağzına həftən. Getdik. Nə tər qorxdu it kimi. Ləzzət elədi konkret səhnə. Yəni əsl müharibə tanrısından qorxdu qaçdı. Bu nədir la? Belə şey də var burada.
Türün sorun yox, hər şey yolunda gedəcək. Ona görə sakit eləyir onu. Qorxu və yazıq gör, illərlə tək qalıb, baş xarab olub. Türün. Məni rahat bıraxın deyir təkcə. Tür, dinlə, söz verirəm, sənə zərər vermirik. Səni burdan çıxardıb Odindən uzağa aparmaq istəyirəm. Məndən uzaq durun, lütfən, yalvarıram. Yazığınız gəlsin. Bax, bu babam. Biz kömək eləyirik. Oraya aid deyiləm. Lütfən, qızdığına betər olur, deyir. Atreus, aha. Mənə, sən əskər deyilsən, mamıq. Öndər, lider deyilsən, özünə gəl. Oğlum bizi buraya gətirdi, sənin üçün. Ona bax. Sən? Niyə? Mən tanımırsan. Qoruduğun şeyi bilirəm. Devlərə kömək edirdin. İyiliyini ödəməyə gəldik. Yaxşılığını. Biz mi? Biz gedirik. Gəlirsən bizlə. Həmən epik səhnə. Gör qorxmağa çalışır. Nah. Nah. Altına batırı veçür. Qabağında Spartanın ruhu gəlir. Ghost of Sparta, al bunu. Göldək heykəllərdə mızrağın vardı. Baston gərək ki, baston mu? Yo. Nazik bir düşüncə, amma hayır, sağ ol. Yo. Amma? Yaxşı. Ah, nizə ilə dalaşmırmış. Heykəldə nizəsi vardı, deyir. Mən... Qaçdım çünki nə zaman gəlsək bilmirəm. Bazən bir... Deyir ki, mən qaçdım çünki bilmirəm hansı zaman realdır. Deməli, keçən bölümdə God of War 1-dən, niyə dayandırdım, izah eləmək üçün. God of War 1-də belə bir məqamlar var idi ki, keçmişə gələcəyə səyahət söhbəti ola bilər. Dam yox atırdılar. Və həmən o söhbət burada var. Yəni, keçmişə gələcəyə gəlmək söhbəti. Məlum məsələ, Skandinaviya mifologiyasına görə Fenirlə Yormugand Loki'nin oğludur, uşaqları. Fenrir öldü o heç, amma Yormugandı ki, bilir ki, Midgarddadır, yəni bunun oğludur. Və Yormugand əfsanəyə görə Thorla dalaşanda keçmişə qayıdır ilan. Nə tar olur bilmirəm, qırışırlar, amma keçmişə düşür döyüş zamanı. Və həmən o Yormugand keçmişə düşmüş Yormuganddır. Bax, həmən o böyük. Bazən bir aha, utanacaq bir şey yoxdur, qardaşım. Tuhaf bir zamanda yaşayırıq. Onu eşitirsiniz, danışır. Evə dönməliyik. Çox zordur, çox zor bölümdür. Hiss eləyə bilirsən, külək. Çurdur da, nə küləkliyib. Buradan əsir, bəlkə yaxında bir şey var. Siz hansı isimlərə səsləndirməli? Adınız nədir? Mən Atreus. Mimiri zaten tanıyırsın, bu da babam Kratos. Bir Spartalının oğlu Nasr olur da Jotunları təmsil edər. Annem Midgarddakı son dev idi, adı Laufey. Laufey, bu ismi hatırlayıram. O da xalqımıza yardım eləməyə çalışdı, amma artıq Alheim işığında, yəni ölüb. Başın sağ olsun. Oha, bu belə tanıyır bunun anasını, belə pis çıxmasın. Ha, yaxşısan. Oturmadığın zaman çox daha şiddətli olurlar. Kimlər, nələr? Kim şiddətli olur? Xayiş elə, mən həll eləyərəm. Ən azından bunu yapa bilərəm. Oha! Vay canına. Oha, amıq güclüymüş, qorxaqdan o güclü. Qorxaq deyilib, başı xarab olub. Odinin qızacağını bilə-bilə mən qurtardınız. Ragnarok gəlir. Umarım bilirsən, yəqin ki bilirsən, hə? Yardım etmək istərsən, dedik. Məni savaşı başlatmaq üçün qurtardınız. Yox, Səni təkrar kanlı-canlı görmək gözəl... Tür. Mimir, sana nə oldu böyle? Sənin izindən getdim.
İhanət, sürəsiz hapis cəzası, yücə babanın əllərini akıl akılmaz işkəncələr. Söylə, öyle bir müəlliməyə hak etmədim. Sən etdin mi? Ən azından manzaram səninkindən biraz daha yaxşıdır. 11 dağın təpəsində ağac köklərində dolanmış halde bulduq. Kurtarmanın tək yolu da buydu işte. Məmnun edici idi iki taraf içində. Oyda, yaxşısan? Işıq. O kadar zaman oldu ki. Ve indi Odin gelicek bak. Hemen illerde bir kaya çıkıntısı var. Gölgesi gözlerine iyi gelir. Svert kumpları. Ragnarok'un geldiğini söyledin. O zaman Baldur ölüb. Baldur öldü. Odin onu Midgard'daki bir devin izini sürmeye yolladı. Onun yerine Kratos'u tapdı. Kratos'u anasını ağlattı. Sözün nesil mənasında. Neyse, başladım Mimir danışmağa ki, nədir, nədir. Aha, dalaşırlar. Yox, yox, sən korun, deyir. Ha, fikir ver. Şey, tür dalaşa bilmir niyəsə, hansı səbəbdən. Bilmirəm, şokda da deyə özünə gəlməyibdi, yoxsa... Prosto, yəni, süy sevərdi. Çünki biz ona nizə verdi, o dedi ki, nizəni oyz elə, yəni, mən dalaşan deyiləm. Bəlkə, elə də düşündüyümüz kimi şey deyil. Dalaşmağı sevən biri deyə, bəlkə sülh. Yani savaş tanrısı doğrudur adını, belki sülmen aslında savaş yani, savaşı bitiren, ne bileyim. Birbirimizi kompensasiya edərik, ne olacak? Da belə. Aha! At baltanı. Etiraf eləmək lazım ki, baltayla dalaşmaq daha şeydir. Rahat mı deyim sizə? Qısa məsafədə, yəni belə deyim də. Tək tük rəqiblər olanda. O ki, koma şəklində olurlar, bu daha rahatdır məsəl üçün. Gəl, yeniləri saldırmadan gedək. Mızrağı almalıydın, kəndini qorumalıydın, olmaz. Mən şiddətə tövbə elədim. Ama sen savaş tanrısısan ama o günler çok geride kaldı. Odin Ragnarok'u başlatsa savaşmayasan yani. İstesen böyle yapmam. Yapamam. Dedim de görsen tövbe edeyim ama niye? İstesen böyle dir dalaşabilmelim. Demek neyse var onu saklayan. Ya büyü ya neyse bir tilsim neyse tema var da yani. Qayığın yekaliğine bak. Qayıq değil. Lips kim bir şeydi. Kratos məyus oldu Tanrıdan deyəsən savaşdan mısınlar? Daha fazla irəlilənmədən öncə gerçəyi deməliyəm. Mənim istədiyiniz nədir? Hə, deyir həqiqət deyin də yəni mənə. Ragnarok'dan danışırsınız. Savaş tanrısı bulmama mı gəldiniz? Savaş tanrısı aktarırsınız? Lazım olan çürodur sizə. Atreus. Mən. Bağışlayın, kurtardığınıza minnətdaram. Ama peşiniz sıra savaşı girməmi ya da daha kötü söndəli etməmi bekliyorsanız. Ya müharibə, deyir çox sağ olun xilas elədiniz ama müharibəyə girməyimi ya da lider eləməyimi gözləyirsinizsə onda məni öldürün indi. Xiyar sən əsən. Mənim qavqam bitdi. Xiyar sən əsən. Yeterince zarar verdim, ne zararı? Kimse seni öldürmeyecek kardeşim. Ragnarok'u görmekten daha yaxşıdır. Savaş peşinde deyirik, deyir. Müharibə arxtarmıdır. Tek istediğimiz bir cevablar. Nasıl yardım eləyə bilərəm, bilmirəm axı. Önemi yoxdur, devlər sana güvenmişdi. Bizə lazım olan tür odur. Yəni devlərin güvendiği devlərin. Bizə sən lazımsan. Baldur oxşura biraz. Biraz da Odin'a. Ey Tora, yaxş. Tək istədiyim deliksiz bir uyku. Biraz da yemək. Yemək istəyir bir də yatmaq. Cani. Tək istədiyi yemək və yatmaq. Mana yemək gətirən mühafizaları öldürdünüz qaliba. Aa, onları yemək gətirirmiş həmişə. Qardaşım, belki şimdi hikayeyi bitirirsin.
Thor'un oğulları bize saldırdı. Onları öldürdük. Baldur Freya'nı öldürmeye kalktı, onu öldürdüm. Valkürler savaşıb onları kurtarmamızı da anlattım. Tüm devlerin yok olduğu, buna Loki dediklerini ve muhabbete. Devler yok mu oldu? Bəli. Jotunheim vardığımızda hepsi ölmüştü. Ölmüş müydü? Yoxsa Odin? Bilmirik. Loki söhbətinə necə təcrüblənməli? Yoxsa heç nə bilmir hələ ki? Sanırım burayı tam zamanda tərk edir ya vaxtında. Vay canlı, onlar nədir? Asgard'dan dəstək. Enhayrlar altında bakılmadık taş bırakmayacaqdı. Enhayrlar Asgard'dan gələn o varlıqlar idi. Fikir verin, nə qədər gəlirlər yuxarıda. Arxada bax. Diyarlar arasında göktən mi dolaşırlar? Sən Odin'i bilməzsin, onda nə numaralar var deyir. Diyarlar arasında səyahət edirlər. Nidalvirə də iniyorlar. Düzələr nəmnə? Endişələnmək üçün çox gecdir. Gitməliyiz həmən. Düzələrin şəhərinə də hücum elədilər Enhayrlar. Məsələn, bunlara qarşı bu yaxşıdır. Baltanı götürəmək. Bundan bu alta yaxşıdır. Gəl, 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 həmən divara gəl. Gəl, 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 getdik. Tez. Tirin serüveni tamamlandı. Hara getməliyəm? Ha, yüzü açılacaq onsuda yox. Tür, tür nədir? Tür, dana. Mimirdən dinləndiyimiz onca mitin əfsanənin içində Atreus ən çox etkiləndiyi tür. Atreus'un umuduğu gibi yardım dokunacağını şübhəliyim. Bu adamdan nə bir öndər olur, nə də bilgisinə başvurulur. Neysə. Deri zayıfdır hələ ki. Hələ ki, hələ ki güvənləcək adam deyildir. Tür. Yggdrasil. Uzun zaman oldu deyir. Güzelliğini unutmuşam deyir. Tür. Səyahətlərində devlərin Loki'dan bahsettiklerini duydun mu heç? Üzgün ama isim tanıdıq gəlmir ama. Ayda. Devlər çox ketum bir xalqdır. Yəni məxfi. Məntiq elədir. Bəlkə biraz dinlənsəm. Məncə yadına düşəcək sonra. Deyəcək, aa, həmən Loki. Hə, sən bizə nə poxla qarşıdırmısan. Ağac ev. Əfəndi Tür, yaşayırsan. Həqiqətən mi? Sahidən, həqiqətən. Peki, yol yorğunudur. Yemək və oda söz vermişəm. Aa, sən yox musun? Yaxşı, bir şey ayarlayarıq. Lütfən, içəri buyurun. Buyur. Həmən gəlirik. Vay anasını. Sıradakı adımımızı konuşa bilir miyiz? Düşünəcək çox şey var. Sabaha konuşarıq. Mimirlə özəl bir görüşmə yap. Yaxşı, sabah artıq. Kıpraşma, kıpraşma. Boğazındakini çıxart be. Biz kəsdiyək onu, ama tam çıxarmadıq. Aa, iyi geldi. Yoxsa çiğnini mi şeylədi? Düzeltti. Gördün mü? İyi uykular. Mən yatıram. Yarın büyük gün. Hə, Tür. Oğlan o kadar söz vermiş. Gəl yerini yapayım, olur mu? Arxamca gəl. Parçalanmış yürüm. Hə, gəl bax nə var burada. Hazır boş vaxt varkən aradan çıxsın. Nə deyirsən? De görüm nə var, nə versən bizə. Bunları boş ver. Zırha gir görüm. Satmağa nə sata bildik? Neyse, Tür deyə xahiş edirəm, zəhmət eləmə. Bu kadar rahata alışkın değilim, zani. Yeni işinə yox da kəşf eləməmiş, ancaq gücləndirə bilərik, heç ona da çatmır. Üçüncü səviyyə çıxara bilirik. Burada nə daha? Səviyyə 3. Burada çıx. 2, bu 3. Aa, bunu qaldıra bilirik ki. Bəlkə rəngi dəyişdi biraz. Dan, gözlə, bu bizə nə verdi? Savunma verdi, 7. Qaşay, 0-dan 7-yə savunma. Tür'dən geriyə qalmış budum ha. Bizim orada böylərinə. Hə, deyir, yaman, bizimkilər demiş yaman şapalaq yiyib. Hə, hamımız hansımız yemədik. Hə, yaxşı deyir, fəlsəfəyə bağlama. Nəysə, çox epik bölüm idi ha. Mən bu bölümü burada bitirməliyəm. Nə, getdi yatmağa Tür. Otaqlarına bax, sindirin, nə qədər otaqlar var. Nəysə, mən bu bölümü burada bitirirəm çox maraqlı notda. Düşündüyümüz tür elə də yəni düşünürdü ki böyle o Kratos'uz adı qorxudacaq falan feşməkan Kratos'la dirəşəcək zırt pırt. Düşünürdü ki elə olacaq. Əslində olan bizdən it kimi qorxdu. Eşidəndə ki biz görəndə ki biz Ghost of Sparta'yıq. Yəni tanrıları öldürən
əfsanəvi Sparta ruhu onu eşidən kimi qaçdı yəni quyruğunu basıb. Yəni plus savaşa tövbə eləyib, plus döyüşə bilmir, ümidini itirib, özü də yorğun nə gündədir yəni. İt əziyyətini verib ona Odin. Ona görə getdi onu xilas elədik. İndi növbəti addımımızı bilmirik. Növbəti addımı bilmək üçün gerek Mimirlə üz-üzə danışaq. Yəni gedib söylə zatlardasa qıraqda. Mən sizinlə burada sağollaşaram. Xatırladım ki, oyun seriyasının sponsoru Kral Games. Ucuz və sərfəli, keyfiyyətli və zamanətli oyun almaq istəyirsinizsə, əsas da PlayStation 5 üçün buyura bilərsiniz. kralgames.az həm sayt var, həm də ki Instagram səhifəsi. Ətraflı məlumat lazım olarsa, hətta Instagramdan mənə yaza bilərsiniz, mən yönləndirə bilərəm. Sağ olun, növbəti videolarda görüşürüz. We'll be right back.